Polad Qəşimovun anası Səmaya xanımla telefonla danışdım. Ona baş saldı verdim. Allahdan səbr dilədim. Və onu əmin etdim ki, onun oğlunun, bizim qəhrəmanımızın qanı yerdə qalmayıb, onun qısası alındı və bundan sonra da alınacaqdır. Və belə analara eşq olsun ibadət evladları, igidləri, xalqımız üçün, dövlətimiz üçün yetişdirib bildirməliyəm ki, general Qolad Haximov orduda çox böyük hörmətə malik olan bir insan idi. Aprel 2-də öz şəhadatını göstərmişdir. Mənim tərəfimdən iki dəfə yüksək dövlət ordenləri ilə tərif edilmişdir. Mənim tərəfimdən ona general rütbəsi verilmişdir. Falkovik brigad-vizeyr oğlu Elvinlə bu gün şöhbəz zamanın atasının qəhrəmanlığı haqqında danışdım. Edim ki o atasına oxşamalıdır. Bizim bütün gənclərimiz bizim qəhrəmanlarımıza oxşamalıdılar. Onların həyatı, onların bu e, torpaq, vətən uğrunda göstərdikləri şücaət, qəhrəmanlıq hər bir gənc üçün nümunə olmalıdır. Biz təklif edirik ki